Fevralın 11-də motokuryer Elsəvər Xasməmmədov iş başında olarkən qəzaya uğrayıb. Qəza nəticəsində ayağından ciddi zədə alan Elsəvər Xasməmmədov indi onu bu hala gətirən maşının yiyəsinin onunla maraqlanmadığını iddia edir. Qeyd edək ki, Elsəvər Xasməmmədovu İngiltərə səfirliyinin maşını vurub. Məsələ ilə bağlı hazırda araşdırma aparılır. Peşoqotda adam yox idi, arxayın keçirdim, həmin moment elə bir soldan çıxdı. Gözləmədi. Mən çəkdim sağa ki, bəlkə qaçırdıram, yəni ehtimal yox idi qaçırmaq, çünki dar yoldur. O da təntidi səfirlənməyəmsə də, o da elə bir qatladı mənim üstünə, vurdu. Ayağım qaldı motosikletdən maşının arasında, bir ayağım. Soldan vurdu, sağ üstə də düşdüm yerə. İndi əzik sad oldu, amma yəni əsas olan sol ayağım qırılıb dizdə. Kuryer şirkətlərindən birinin əməkdaşı Elsəvər Xan Məmmədov elə iş başında olarkən bu hadisənin baş verdiyini deyir. Onun sözlərinə görə bu il fevralın 11-i günorta saatlarında onu vuran avtomobil İngiltərə səfirliyinin avtomobili olub. Sükan arxasında oturan xanım da səfirliyin nümayəndəsiymiş. İndi Elsəvər Xan Məmmədovu narahat edən əsas məsələ onunla qarşı tərəfin maraqlanmamasıdır. Onun bir tərcüməçisi var idi xanım. Ona zəng elədim, 4-5 gün sonra nömrəsini tapdım. Dedi, inşallah səhər ələqə saxlayarsınız, bizdən səhər yaxşı olacaq. Səhər də nömrələrim atdılar bloka. Sonra yığdım üstündən 3-4 gün keçdi İngiltərə səfirliyinin özünü. Orada bir operator xanım yönləndirdi, bir nəfər yığdım mən. O da deyir ki, biz istintak 2 ay gedər, 3 ay gedər, biz yəni onun nəticələrini gözləyirik. Mən də deyirəm, bəs banisiyaca da getməkdə ayağımı yəni əyri pitir. Bir aydan sonra bu pitdi, bir aydan, 2 aydan sonra təzədən qərar veriləndən sonra deyir, bizdə günah yoxdur. Sükan arxasında olan xanımın vəkili ilə əlaqə saxladıq. Öyrəndik ki, sürücü Tatlin Olivia adlı şəxsdir. Onun vəkili Zaur Saadov bildirdi ki, hazırda iş təhqiqatdadır. Hələ istintaqa göndərilməyib. Təqsirkar müəyyənləşdirilməyib. Onlar istintaqın nəticəsini gözləyirlər. Əgər günah onlarda olarsa, üzərlərinə düşənləri etməyə hazırdılar. Daxili İşlər Nazirliyindən isə bildirdilər ki, məlum məsələ ilə bağlı araşdırma aparılır. Araşdırmanın yekununda məsələyə hüquqi qiymət veriləcək. Hürü Əliyeva, Səfər Nəzirov, İTV Xəbər.